Salam hörmətli müəllimlər. Bugünkü verilişimiz fizika dərsinə həsr olunur. Biz bu gün Hədiyyə Qəmbərovanın təqdimatında elektrik sahəsi və elektrik yükünə dair müxtəlif test tapşırıqlarının izahı ilə tanış olacağıq. Salam Hədiyyə xanım. Salam, xoş gördük. Hədiyyə xanım, qeyd olunan mövzularla bağlı müəllimlər hansı məsələlərlə qarşılaşacaqlar? Deməli, elektrik yükü, elektrik sahəsi bu fizikanın elektrik bölməsinə aid məsələlərdə sırf mən bu gün müəllimlərə elektrik yükü və onun xassələri ilə bağlı hansı suallarla rastlaşa bilərlər, ona aid test tapşırıq nümunələri hazırlamışıq. Gəlin nümunələr üzərində Buyurun. Baxaq. İlk sualımız deməli 5 10 üstü 14 sayda sərbəst elektron itirmiş metal lövhəyə 20 mikrokulon yük verilir. Lövhənin sonrakı yükünü hesablayın və elementar yük verilibdir. 1.6 10 üstü mənfi 19 kulon. Bilirik ki, biz yüklənmiş cisim deyəndə cisimlər bir neçə yolla yüklənə bilirlər. Sürtünmə yolu ilə, toxunma yolu ilə və təsir vasitəsilə yüklənmə olur. Və cisim və yaxud zərrəcik o vaxt yüklənir ki, həmin cisim özündən müəyyən sayda elektron itirir və yaxud elektron qazanır. Və bizim ən kiçik bölünməyən zərrəciyimiz elektronun və yaxud protonun yükünün modulu götürülür. Əgər lövhə 5 10 üstü 14 sayda elektron itiribdirsə, oradakı yükün miqdarını biz NY düsturu vasitəsilə tapa bilərik və yüklərin sayını elementar yükün miqdarına vurduqda alırıq ki, lövhənin öz əvvəlki yükü 80 mikrokulondur və lövhəyə əlavə olaraq 20 mikrokulon yük verilirsə, bu zaman deməli lövhənin ümumi yükü 100 mikrokulona bərabər olacaqdır və beləliklə cavabımız olacaqdır C bəndi 100 mikrokulon. Növbəti məsələdə biz yenə yükün deməli saxlanma qanununa aid bir məsələ ilə tanış olacağıq. Açarı qapadıqda metal kürələrin birindən digərinə nə qədər elektrik yükü keçdiyini hesablayın. Şəkildən görürük ki, birinci kürənin yükü müsbət 2 Q-dür, ikinci kürənin yükü isə müsbət 6 Q-dür. Əgər biz açarı qapasaq, bu zaman elektrik yükünün saxlanma qanununa görə sistemin yükü 8 Q olacaqdır və kürələr eyni radiuslu olduğuna görə və yükün deməli diskretlik xassəsinə görə kürənin hər birində 8 Q bölək 2, hər birində müsbət 4 Q yükü olacaqdır. İndi şəkilə baxsaq, toxunmadan sonra hər bir kürənin yükü müsbət 4 Q olursa, bu o deməkdir ki, birinci kürə daha 2 dənə 2 elektronunu itirib, ikinci kürə isə 2 elektron qəbul olubdur, qəbul eləyibdir. Bu o deməkdir ki, A kürəsindən B kürəsinə mənfi 2 Q yükü axacaqdır və beləliklə cavabımız olacaqdır B bəndi. Yəni A kürəsindən B kürəsinə mənfi 2 Q yük keçəcəkdir. Növbəti məsələyə baxsaq, yenə eyni tipli məsələdir, hesablama tipli. Şəkildə görürük ki, kürələrin radiusları bərabərdir. 2 eyni radiuslu kürəmiz var. Birinci kürənin yükü 4 Q, ikinci kürənin yükü mənfi 10 Q olan iki eyni metal kürələr bir-birinə toxundurulub aralanır və toxundurub ayırdıqdan sonra onların hər birinin yükünün hesablamaq bizdən tələb olunur. Eyni radiuslu kürələr olduğuna görə biz yenə birinci yükün saxlanma qanununu tətbiq eləyirik. Yüklərin cəmi sabit qalmalıdır və yüklərin cəminin sabit qalması üçün kürələrin radiusları eyni olduğuna görə hər bir kürədə Q1 üstə gəl Q2 bölək 2 sayda yük olacaqdır. Və yüklərin qiymətlərini yerinə qoyub hesablasaq, toxundurduqdan sonra hər bir kürənin yükünün mənfi 3 Q olduğunu alacağıq və beləliklə cavabımız B bəndi olacaqdır. Növbəti məsələmizdə isə biz artıq burada kürələrin radiuslarını fərqli vermişik. Və yenə toxunma ilə təsirdir. Şəkildəki kürələri bir-birinə toxundurub ayırdıqdan sonra birinci kürədəki yükün miqdarını hesablayacağıq. Baxırıq ki, kürələrin radiusları fərqlidir. Əgər kürələrin radiusları fərqlidirsə, bu zaman biz kürələri toxundurduqda yüklər hər r məsafədə bərabər paylanır və Bu zaman biz hər bir kürədə olan yükün miqdarını həmin nisbəti birinci kürənin radiusuna vurmaqla biz birinci kürənin yükünü tapırıq. Yəni 4Q və mənfi 10Q-nün cəmini 2R və 4R-in cəminə vurub birinci kürənin radiusu 2R olduğuna görə birinci kürədə yükün miqdarının mənfi 2Q, ikinci kürədə isə yükün miqdarının ikincinin radiusuna vurmaqla mənfi 4Q olduğunu alırıq. Bizdən isə məsələdə toxundurduqdan sonra, toxundurub ayırdıqdan sonra birinci kürənin yükünü istəyir. Ona görə birinci kürənin yükü mənfi 2Q-dür. Yəni eyni məsələdə bizdən ikinci kürənin də yükünü istəyə bilər. Növbəti bir məsələdə yenə toxunma ilə təsirə aid bir məsələdir. Bu dəfə kürələrimizin sayını artırmışıq. Və fikir versək, əvvəlki məsələdən fərqli olaraq bizim B kürəsi yüksüz kürədir. Yüksüz B kürəsi əvvəlcə A kürəsinə toxundurulur, sonra isə C kürəsinə toxundurulur və bu iki toxunmadan sonra bizdən B kürəsinin yükünü hesablamağı tələb olur. Yenə yükün saxlanma qanunu tətbiq eləyərək ilk öncə baxırıq A və B kürələrinin toxunmasına. Şəkildən də görürük ki, B kürəsi yüksüzdür. Ona görə və eyni radiusludur A kürəsi ilə. Ona görə biz B kürəsini eyni radiuslu A kürəsinə toxundurub ayırdıqda aldıq ki, B kürəsinin yükü müsbət 2Q-dür. Sonra isə biz 2Q artıq müsbət 2Q yüklü kürəni radiusu fərqli olan və mənfi yüklü C kürəsi ilə toxunduracağıq. Bu zaman deməli biz radiusları fərqli olduğuna görə B kürəsinin yükünü artıq almışıq 2Q, C kürəsində yük mənfi 8Q-dür. Bölürük radiusların cəminə və B kürəsinin yükünü təyin etmək üçün aldığımız nisbəti B kürəsinin radiusuna vururuq və buradan alırıq ki, B kürəsinin yükü mənfi 2Q olacaqdır. Eyni qayda ilə biz C kürəsinin də yükünü hesablayarıq. C kürəsinin yükü mənfi 4Q alınacaq. Məsələdə isə bizdə B kürəsi hər iki kürəyə toxundurulduqdan sonra B-nin yükünü istəyir. Ona görə B yükü üçün almışıq mənfi 2Q yükünü. Beləliklə cavab B bəndi mənfi 2Q-dür. Deməli, növbəti məsələdə belə bir məsələ ilə rastlaşırıq. Mənfi Q yükü ilə elektriklənmiş elektroskopa müsbət 2Q yüklü çubuğu toxundurduqda elektroskopun yarpaqlarının vəziyyəti necə dəyişər? Yenə toxunma ilə təsirə aid bir məsələdir. Bilirik ki, cisimlərin yüklü və yüksüz olmağı elektroskop adlanan cihazın köməyi ilə müəyyən olunur. Əgər elektroskopun kürəsi mənfi Q yükü ilə yüklənibdirsə, onda yarpaqlar da mənfi yüklə yüklənəcək və bu zaman eyni işarəli yüklər bir-birini itələdiyinə görə elektroskopun vərəqləri aralanacaqdır. Bu zaman yükün saxlanma qanununa görə sistemin yükü mənfi Q üstə gəl, müsbət 2Q, müsbət Q-yə bərabər olacaqdır. Deməli, bu zaman nə baş verəcək? Əvvəlcə elektroskopun kürəsinin yükü sıfırlanacaq və sonra yenidən burada yükün, müsbət yüklərin sayı artıq olduğuna görə elektroskopun kürəsi müsbət yüklə yüklənəcək. Və elektroskopun kürəsi müsbət yüklə yüklənəndə vərəqlər də müsbət yüklə yüklənəcək və bu zaman yenidən vərəqlər açılacaq. Ona görə elektroskopun deməli yükü sıfırlanan zaman vərəqlər əvvəlcə qapanacaq, sonra yenidən müsbət yüklə, yəni eyni işarəli yüklə yükləndiyinə görə ayrılacaq və cavabımız olacaqdır Y variantı. Artıq növbəti məsələlərdə biz təsirlə elektriklənməyə baxacağıq. Deməli, fizikada belə bir bölməmiz var ki, elektrostatik induksiya hadisəsinə görə yüklü cisimlər metal keçirici lövhələrə yaxınlaşdırıldıqda, bu zaman həmin lövhələrin daxilində yüklər yenidən paylanır. Və bu hadisəyə biz elektrostatik induksiya hadisəsi deyirik və təsirlə elektriklənmə deyilir. Məsələmiz həmin mövzuya aiddir. Bir-birinə toxunan neytral, yəni yüksüz A və B metal kürələrinə mənfi yüklənmiş çubuq yaxınlaşdırılır. Toxundurmur, yaxınlaşdırılır. Bir-birindən çubuğu yaxınlaşdırdıqdan sonra biz kürələri, A və B kürələrini bir-birindən ayırırıq və bu zaman kürələrin hansı yüklə yükləndiyini bizdən soruşur ki, A və B kürələri hansı işarəli yükə malik olar. Elektrostatik induksiya hadisəsinə görə biz mənfi yüklənmiş çubuğu və yaxud lövhəni kürələrə yaxınlaşdırdıqda, onda bu mənfi yüklənmiş cisim A kürəsinin daxilindəki mənfi yükləri B kürəsinə doğru itələyəcək və mənfi yüklənmiş cisim əks işarəli yükləri, yəni müsbət yükləri A kürəsinə doğru çəkəcək və bu zaman A kürəsi müsbət, B kürəsi isə mənfi yüklə yüklənəcək və beləliklə cavabımız A bəndi olacaq ki, deməli ayırdıqdan sonra A kürəsinin yükü müsbət, B kürəsinin yükü isə mənfi işarəli olacaqdır. Və bu məsələdə mən istəmişəm müəllimlərə həm toxunma ilə, həm yaxınlaşdırma ilə təsirə aid bütün nümunələri göstərə bilim, bütün versiyaları. Deməli, dielektrik dayaq üzərində paralel yerləşdirilmiş və B və C keçirici lövhələr yüksüzdür. Müsbət yüklənmiş kürəciyi lövhələrə müxtəlif tərəflərdən toxundurduqda və ya yaxınlaşdırdıqda bu zaman lövhələrin yüklərinin hansı işarəli ola biləcəyini müəyyən etməliyik. Yəni deyir ki, biz müxtəlif tərəflərdən yaxınlaşdırsaq və yaxud toxundursaq, verilmiş variantlardan hansını ala bilmərik. Deməli, görürük ki, B və C keçirici lövhələrdir və dielektrik dayaq üzərində yerləşdirilib. Yanında isə başqa bir dielektrik dayaq üzərində yerləşdirilmiş yüklü kürə var. İlk variant olaraq mən kürəni sol tərəfdən birinci metal lövhəyə toxundururam. Və əgər bu kürə birinci metal lövhəyə toxundurulursa, bu zaman toxunma ilə təsirə görə bu lövhə bütövlükdə müsbət yüklə yüklənəcəkdir. İkinci lövhə ilə birinci lövhə arasında müəyyən məsafə olduğuna görə artıq bunlarda yaxınlaşma ilə təsir yaranacaqdır və birinci lövhənin yükü müsbət olduğuna görə ikinci lövhədə birinci lövhəyə yaxın olan tərəflərdə mənfi elektrik yükləri toplanacaq, müsbət yüklər isə sağ tərəfdə toplanacaq. Yəni biz yüklü kürəni paralel lövhələrə sol tərəfdən yaxınlaşdırsaq A bəndinə uyğun cavabı ala bilərik. Növbəti halda yüklü cismi yuxarıdan hər iki lövhəyə toxundururuq. Əgər bu cisim müsbət yüklənibdirsə, deməli lövhənin hər ikisi də müsbət yüklənəcək. Yəni B bəndindəki halı da biz ala bilərik. Sonra həmin yüklü kürəni mən sağ tərəfdən metal lövhələrə toxundururam. Onda birinci versiyanın əksinə olaraq ikinci lövhə müsbət yüklə yüklənəcək. Sonra isə lövhələr arasında elektrostatik induksiya hadisəsinə görə lövhənin deməli sağ tərəfi mənfi, sol tərəfdə isə müsbət yüklər yığılacaq. Yəni C bəndində olan halı da ala bilərik. Növbəti bir hal artıq toxunma yox, mən müsbət yüklü kürəni metal lövhələrə yaxınlaşdırıram. Və bu zaman hər iki lövhədə deməli yaxına təsirlə elektriklənmə olacaq. Müsbət yüklü kürə yüksüz lövhəyə yaxınlaşdırıldığına görə yenə müsbət yük bunun daxilindəki mənfi elektronları özünə tərəf yığacaq. Sol tərəf mənfi yüklə, sağ tərəf isə müsbət yüklə yüklənəcək. Digər lövhədə yenə elektrostatik induksiyaya görə mənfi, müsbət yüklənəcək və biz D bəndində olan variantı da nə edə bilirik? Ala bilirik. Aydın məsələdir ki, buradan analoji olaraq cavabın Y olduğunu biləcəyik. Amma qalan başqa bir hala da mən baxmaq istədim. Yəni şəklin özündə olduğu kimi yüklü kürəni elə sağ tərəfdən deməli metal lövhəyə yaxınlaşdırdıqda bu zaman isə yüklərin deməli təsirlə elektriklənmədir. Mənfi, müsbət, mənfi, müsbət bu cür paylandığını görürük ki, variantlarımızda bu cavab yoxdur. Deməli biz rast gələ bilmirik bir dənə Y halına. Ona görə doğru cavabımız Y bəndi olacaqdır. Başqa bir məsələdə deməli K açarının açıq vəziyyətində elektroskopun yarpaqları açıqdır. K açarını qapasaq, yarpaqların vəziyyəti necə dəyişər? Əgər açarın açıq vəziyyətində yarpaqlar açıqdırsa, deməli elektroskop yüklüdür. Və baxırıq ki, ilk olaraq mənfi yüklü kürə elektroskopa yaxınlaşdırılıbdır. Bu o deməkdir ki, mənfi yüklü kürə elektroskopa yaxınlaşdırılıbsa, elektroskopun kürəsi müsbət yüklə, vərəqlər isə mənfi yüklə yüklənmişdir. İndi biz əgər baxırıq, ona yaxınlaşdırılan kürələr açar bağlananda ikisi bir-biri ilə təmasda olacaqdır. Və bu zaman elektrik yüklərinin saxlanma qanununa görə sistemin yükü mənfi Q üstəgəl müsbət 4Q, sistemin yükü 3Q olacaq. Yəni bağlı vəziyyətdə artıq sistemin yükü 3Q-dür və biz onda baxırıq ki, kürələrin radiusları fərqlidir. Belə çıxır ki, onda birinci kürədə əvvəlki məsələlərdə baxdığımız kimi 3Q-nü ikisinin bir yerdə radiusu 3R və R-ə vursaq, birinci kürənin yükü olacaqdır müsbət Q. İndi biz deməli görürük ki, açarı qapadıqdan sonra artıq əvvəlcə mənfi yüklənmiş kiçik kürənin yükü olacaqdır müsbət Q. Və açar qapanmamışdan əvvəl kürənin yükü mənfi Q idi. Açar qapandıqdan sonra isə kiçik kürənin yükü müsbət Q olduğuna görə onda elektroskopun kürəsi mənfi, vərəqlər isə müsbət elektrik yükü ilə yüklənəcəkdir. Bu o deməkdir ki, deməli, əvvəlcə açarın açıq olduğu vəziyyətdən əvvəl elektroskopun kürəsi müsbət yüklü idisə, deməli, bunun yükü sıfırlanacaq və sonra yenidən kürə mənfi yüklə yüklənəndə yarpaqlar müsbət yüklə yükləndiyinə görə yenidən vərəqlər açılacaq. Ona görə bu halda bizim, deməli, cavabımız C bəndi. Vərəqlər əvvəlcə qapanır, elektroskopun yükü sıfırlanan zaman, sonra yenidən vərəqlər müsbət yüklə yükləndiyinə görə vərəqlər yenidən açılacaqdır. Növbəti bir məsələmiz, artıq keçirik yüklərin qarşılıqlı təsir qüvvəsinə. Biz bilirik ki, elektrik yükləri eyni işarəlidirsə bir-birini Kulon qüvvəsi ilə itələyir. Əks işarəlidirsə bir-birini eyni qüvvə ilə, Kulon qüvvəsi ilə cəzb edəcək. Yəni yüklər arasındakı qarşılıqlı təsir elektromaqnit qarşılıqlı təsirdir. Buna aid bir məsələ veribdir. Kütlələri eyni, yükləri 3Q və 9Q olan iki kürənin bağlandığı iplər arasındakı bucaq alfadır. Deməli, yüklər əks işarəlidir, onlar bir-birini itələyib və iplər bir-birindən alfa bucağı qədər aralanıb. Kürələri bir-birinə toxundursaq, bu zaman kürələrin yükü və alfa bucağı haqqında nələr deyə biləcəyik, onu bizdən soruşur. İlk olaraq Kulon itələmə qüvvəsini tətbiq eləsək, bilirik ki, birinci kürənin yükün ikinciyə təsiri ikincinin birinciyə təsirinə bərabərdir. Və Kulon qüvvəsi K, Q1, Q2 bölək R kvadratla müəyyən olunur. Biz hər birində olan yükün miqdarını nəzərə alsaq, deməli, bu kürələr bir-birini 27K Q kvadrat bölək R kvadrat qüvvəsi ilə itələyirlər. Biz əgər yükləri, kürələri bir-birinə toxundursaq, yükün saxlanma qanununa görə sistemin yükü 12Q-dür və yenidən ayırsaq, əvvəlki məsələlərdə gördüyümüz kimi, kürələrin radiusları fərqli olduğuna görə birinci kürənin yükü 4Q, ikinci kürənin yükü isə 8Q olacaqdır. Və bu zaman yüklərin cəmi 4Q üstəgəl 8Q yenə 12Q olacaqdır. Biz bunu yükün saxlanma qanununa görə də elə deyə bilərdik ki, yüklərin cəmi dəyişməyəcək. Bu halda biz qüvvələri hesablasaq, artıq birinci kürənin yükü 4Q, ikincinin yükü 8Q-dür və bu zaman Kulon itələmə qüvvəsi 32K Q kvadrat bölək R kvadrat olacaq ki, bu da əvvəlki 27K Q kvadrat bölü R kvadratından böyükdür. Deməli, yüklərin cəmi dəyişmədi, 12 olaraq qaldı. Yüklər arasındakı bucaq isə artdı, yüklər arasında təsir qüvvəsi isə artdı. Təsir qüvvəsi artdısa, bunlar bir-birini daha böyük qüvvə ilə itələdilər və bu zaman deməli alfa bucağımız artacaq və cavabımız olacaqdır Y bəndi, yüklərin cəmi dəyişməz, alfa bucağı artar. Başqa bir məsələmiz, bir düz xətt boyunca C, D və Y nöqtələrinə növbə ilə 12Q, 6Q və 3Q yüklü cisimlər gətirilir. Yüklü D cisminin sükunətdə qalması üçün R1 məsafəsinin R2 məsafəsinə nisbətini hesaplamalıyıq. Yəni şəkildə göründüyü kimi R1 və R2 C və D, CD və DG arasındakı məsafələrdir. Biz D kürəsinin sükunətdə qala bilməsi üçün C kürəsinin yüklərin hər üçü müsbət olduğuna görə 12 Q yükü 6 Q yükünü itələyəcək. Baxırıq. Deməli, C-nin D-yə təsiri hər ikisi müsbət olduğuna görə C D-ni itələyəcək. Hər ikisi müsbət olduğuna görə Y kürəsi də D kürəsini itələyəcək müəyyən qüvvə ilə və yükün sükunətdə qalması üçün yüklərə təsir eləyən, yükə təsir eləyən qüvvələrin əvəzləyicisi 0 olmalıdır. Baxırıq ki, qüvvələr bir-birinin əksinə yönəlib. Qüvvələr bir-birinə əksinə yönəlməlidir və modulca bir-birinə bərabər olmalıdır ki, bizim yekun qüvvəmiz 0-a bərabər olsun. Ona görə biz Kulon qüvvəsini tətbiq eləyərək düsturumuzu əvvəlcə 6Q, 12Q yükü arasındakı qüvvəni yazırıq. Sonra 6 və 3Q yükü arasındakı təsir qüvvəsini, K-lar eyni olduğuna görə ixtisar eləmişəm və bu ifadələr bir-birinə bərabərdir. Buradan da alırıq ki, R1 məsafəsi R2 məsafəsindən 2 dəfə böyük olmalıdır ki, qüvvələr bir-birinə bərabər olsun. Beləliklə, məsafələrin nisbəti 2-yə bərabərdir. Növbəti bir məsələ, bu da maraqlı bir məsələdir. Burada belə deyək, biz həm diaqram tipli məsələ görürük, yəni həm qüvvələrin istiqamətini müəyyən eləyəcəyik, həm verilmiş şərtə görə yüklərin işarəsini müəyyən eləyəcəyik və sonra isə yüklərin nisbətini tapmaq tələb olunur. Şəkildə Q1 və Q2 yükləri tərəfindən müsbət Q yükünə təsir edən qüvvələrin əvəzləyicisi təsvir edilmişdir. Yüklərin nisbətinin modulunu bizdən istəyir ki, hesablayaq. Baxırıq ki, əvəzləyici qüvvə deməli bu istiqamətdə yönəlib. Bu nöqtədə yerləşən yükün işarəsi müsbətdir. Q1 və Q2 yüklərinin işarəsini isə biz bilmirik. Deməli, biz əvəzləyici qüvvəni toplananlara ayırdıqda görürük ki, birinci yük müsbət Q yükünü cəzb eləyir. Deməli, Q1-in yükü mənfidir. İkinci yükü isə müsbət Q yükünü itələdiyinə görə ikincinin yükü isə müsbətdir. Deməli, onda biz birinci yükün müsbət Q yükünə və ikinci yükün müsbət Q yükünə təsir qüvvəsini müəyyən eləsək və yüklər arasındakı məsafəni nəzərə alsaq, birinci yükün müsbət yükə təsir qüvvəsi K Q1 vuraq Q bölək 4-ün kvadratı olacaq. Çünki Q1 yükündən müsbət Q yükünə qədər məsafə 4 bölgüdür. Buradan biz K Q1 Q2 hasilinin 32-yə bərabər olduğunu görürük. İkinci yük ilə müsbət Q yükü arasındakı təsir qüvvəsini K Q2 vuraq Q bölək 2-nin kvadratı olacaq. Çünki ikinci yükdən müsbət Q yükünə qədər məsafə 2 bölgüdür. Və buradan isə K Q2 vuraq Q hasilinin 4-ə bərabər olduğunu görürük. Və bu iki ifadənin nisbətini götürsək, Q1-in Q2-yə nisbətinin 8-ə bərabər olduğunu görəcəyik. Beləliklə, cavabımız C bəndidir. Deməli, növbəti məsələmiz maraqlı bir məsələdir. Bizə bərabər tərəfli üçbucaq verilib. Üçbucağın tərəflərinin uzunluğu 10 santimetrdir və uzunluğu 10 santimetr olan bərabər tərəfli üçbucağın A və B təpələrində uyğun olaraq mənfi 2 mikrokulon və müsbət 2 mikrokulon yüklü cisimlər yerləşdirilmişdir. Bu yüklər tərəfindən C təpəsində yerləşdirilmiş 1 nanokulon yükə təsir edən qüvvənin qiymət və istiqamətini təyin etməliyik. Yenə biz birinci istiqaməti təyin etmək üçün baxırıq ki, A təpəsində yükün işarəsi mənfidir, C təpəsində isə müsbətdir. Deməli, A təpəsindəki yük C təpəsindəki yükü F1 qüvvəsi ilə cəzb eləyəcək. B və C təpələrindəki yüklər eyni işarəli olduğuna görə B təpəsindəki yük C təpəsindəki yükü F2 qüvvəsi ilə itələyəcək. Və paralleloqram qaydasına görə bu iki qüvvənin əvəzləyicisi sol tərəfə bu istiqamətdə yönələcəkdir. Yüklərin təsir qüvvəsini hesapladıqda isə baxırıq ki, A, B və C nöqtələr yükləri arasındakı məsafə bərabərdir. Onda A kürəsi C kürəsinə hansı qüvvə ilə təsir eləsə, B də həmin qüvvə ilə təsir eləyəcəkdir. Və biz Kulon qanunundan istifadə eləyərək A-nın C-yə təsirini 18 10 üstü mənfi 4 Newtona bərabər olduğunu görürük. Deməli, B də C-ni elə 18 10 üstü mənfi 4 Newton qüvvə ilə itələyəcək. Bizdən isə əvəzləyici qüvvəni istəyir. Və biz şəkilə fikir versək, görürük ki, bərabər tərəfli üçbucaq olduğuna görə F1 və F2 qüvvələri arasındakı bucaq 120 dərəcəyə bərabərdir. Və qüvvələr arasındakı bucaq 120 dərəcədirsə, bu zaman yekun qüvvə həmin qüvvələrdən birinin moduluna bərabər olacaqdır. Ona görə elə cavabımız 18 10 üstü mənfi 4 Newton olacaq. İstiqamət isə şəkildən görürük ki, sola doğru yönəlibdir. Növbəti tapşırığımız bu belə deyək, bölmələr arası genetik əlaqə ilə bağlı elektrik yükü ilə hərəkət sürəti arasında bir tapşırıqdır. Q1 və Q2 yükləri verilibdir. Yüklər əks işarəlidirlər, şəkildən görürük ki, və Q1 və Q2 yüklərinə əks istiqamətdə sürət verilərsə, onlar necə hərəkət edərlər? Yenə baxırıq ki, yüklərin işarəsi əks işarəlidir. Yüklər əks işarəli olduğuna görə bu yüklər bir-birini müəyyən qüvvə ilə cəzb eləyəcəklər və birinci yükün ikinciyə təsiri ikincinin birinciyə təsirinə bərabər olacaqdır. Kulon qüvvəsinə görə yüklər arasındakı qarşılıqlı təsir kürələr arasındakı məsafənin kvadratı ilə tərs mütənasibdir. Və baxırıq ki, yüklər zaman keçdikcə bir-birindən aralanır. Məsafə artdıqca qüvvənin qiyməti tədricən azalacaq və Newtonun ikinci qanununa görə əgər qüvvə azalırsa, yüklərin təcili də azalacaqdır. Və qüvvə ilə hər bir yükə təsir eləyən qüvvə ilə yükün hərəkət sürətinə baxdıqda görürük ki, hər birinə təsir eləyən qüvvə yüklərin hərəkət istiqamətinin əksinədir. Qüvvə yükün hərəkət istiqamətinin əksinə yönələrsə, bu zaman yüklərin hər ikisinin sürəti azalacaq. Təcilin qiyməti isə məsafə artdığına görə azalacaq. Ona görə hər iki kürə azalan təcillə yavaşlayan hərəkət eləyəcəkdir. Cavabımız Y bəndi olacaqdır. Növbəti məsələmiz, artıq bu məsələdə biz elektrik yüklərinin yaratdığı elektrik sahəsinin intensivliyinə baxırıq. Bilirik ki, müsbət yükün yaratdığı elektrik sahəsinin intensivliyi müsbət yüklərdən çıxır. Mənfi yükün yaratdığı sahənin qüvvə xəttləri isə mənfi yükə doğru gəlir. Bizə belə bir məsələ verilib. Çevrə üzərində nöqtəvi müsbət və mənfi Q yükləri şəkildəki kimi simmetrik olaraq yerləşdirilmişdir. Çevrənin mərkəzində hər bir yükün yaratdığı sahənin intensivliyinin modulu Y olarsa, bütün yüklərin yekun intensivliyini hesaplamalıyıq. Bayaq dediyimiz kimi, deməli, sahə müsbət yük tərəfindən yaradılıbsa, müsbət yükün yaratdığı sahənin intensivliyi müsbət yükdən çıxır. Mənfi yükün yaratdığı sahənin intensivliyi mənfi yükə doğru gəlir. Y-nin qiymətini isə biz KQ böl R kvadrat düsturu ilə hesablayırıq. Baxırıq ki, yüklər hamısı mərkəzdən eyni məsafədədirlər. Ona görə hər bir yükün intensivliyinin qiyməti bir-birinə bərabər olacaqdır. İndi şəkilə diqqət eləsək, simmetrik şəkildə yerləşdirilmiş bu iki müsbət yük müsbətdən çıxır, müsbətdən çıxır. Bu ikisi bir-birini sıfırlayacaq. Mənfiyə doğru gəlir, mənfiyə doğru gəlir. Bunlar da bir-birini sıfırlayacaq. Müsbət Q2 ilə mənfi Q yükünə baxsaq, müsbətdən çıxıb mənfiyə doğru gələcək. Burada isə müsbətdən çıxıb mənfiyə doğru gələcək və biz belə bir şəkil alacağıq və bu zaman Pifaqor teoreminə görə biz yekun sahənin intensivliyini kök altda y1 kvadrat üstəgəl y2 kvadratla hesablaya bilərik və beləliklə cavabın 2 kökdə 2y olduğunu alacağıq. Növbəti bir məsələ və sonuncu məsələmiz verilibdir. AO və OB Məsafələri bir-birinə bərabərdir. Bərabər məsafələrdə 2 müsbət Q yükü yerləşdirilir. OA, OB-yə bərabər olduqda A və B nöqtələrinə gətirilmiş müsbət Q yüklərinin C nöqtəsində yaratdığı yekun elektrik sahəsinin intensivliyi hansı istiqamətdə yönələr? Əvvəlki məsələdə dediyimiz kimi, deməli, yük müsbət yükdürsə, elektrik sahəsinin intensivliyi ondan müəyyən məsafədəki nöqtədə yükdən çıxacaq. B nöqtəsində də müsbət yükdür, yükdən çıxacaq və bu iki intensivliyin əvəzləyicisi isə paralleloqram qaydasına görə yuxarıya doğru yönələcəkdir və cavabımız olacaqdır 1 istiqaməti. Şəkildə bu istiqamət 1 ilə göstərilir və cavabımız A bəndi olacaqdır. Diqqətinizə görə təşəkkür edirik. Ümid edirik ki, bugünkü tapşırıqlarımızın sertifikasiyaya hazırlaşan müəllimlərimiz üçün müəyyən köməyi olacaqdır. Təşəkkür edirik Hədiyyə xanım geniş izahlarınıza görə. Ümid edirik ki, müəllimlər üçün faydalı olacaq. Çox sağ olun, Hədiyyə. Əziz müəllimlər, bizim bugünkü buraxılışımız bu qədər. Növbəti verilişlərdə görüşənə qədər.